Şöyle yapayım.
sabahlar. Sabah. Yəqin fonda səslənən musiqini eşitdiniz bayaq. Bəli. Nə münasibətlə səslənir, bilirsiniz? Bəli. Buyur. Musiqi günü olduğuna görə. Milli musiqi günü olduğuna. Milli musiqi günü hansı günə bağlı olaraq təyin olunub? Bəli, Üzeyir Hacıbəylinin doğum günü ilə bağlı. Çox sağ olun. Uşaqlar, birinci dərsdən başlayaraq siz seyirsiniz ki, məktəbimizin dəhlizində hər tənəffüsdə musiqi səslənir. Bilirsiniz ona musiqi, nəyə görə səslənir uşaqlar? Bilirsiniz? Çünki bugün milli musiqi günüdür. Bugün 18 sentyabr milli musiqi günümüzdür.